vurulma vaxtı Fövqəladə Hallar Nazirliyə Kamaləddin Heydərova gəldi. Yekunca xahiş edirəm videonu bəyənin, paylaşın ki, daha çox insan eşləsin. Azad Söz kanalı sizə gerçəkləri danışır. Kanala abunə değilsizsə, xahiş edirəm abunə olun ki, vaxtında həmin gerçəklərdən xəbərdar olasınız. Bərdən başdan deyim, bu vurulmalar cinayətkarların təmizlənməsi deyil, əsla. Sadəcə saray daxili münaqişədir. Sarayın kraliçası Mehriman Əliyeva dövləti Paşayevlər klanının tam ixtiyarına verir. Burada xalq qazanmayacaq, sadəcə Paşayevlər daha da varlanacaq və daha da azğınlaşacaq. Son zamanlar Ramiz Mehtiyevin əleyhində kampaniyanın aparılması da təsadüfdən deyil. Hələ böyük həngamə qarşıdadır. Məndə olan məlumata görə həbsolunan Stil kampaniyasının rəhbəri Rəsim Məmmədov qarşıdakı məhkəmə prosesində Ramiz Mehdiyev onun oğlu general Teymur Mehdiyev haqqında ciddi ittihamlar səsləndirəcək. Onu buna hazırlayırlar və bununla da Ramiz Mehdiyev tayfasının qələmini tamamilə qırmaq istəyirlər. Cəmaləddin Heydərova qarşı hazırlanan bir planın hissəsidir. Qeyd etdim kimi Cəmaləddin Heydərovun müavini general-məyor Teymur Mehdiyev Ramiz Mehdiyevin oğludur və çox böyük biznes və pul imkanlarına malikdir. Cəmaləddin Heydərovla yaxşı münasibətləri var onun və biznes ortaqlıqları var. Mehrman Əliyevanın Cəmaləddin Heydərovu yıxmasının səbəbi təkcə dövlət idarəçiliyində hakimiyyəti tam ələ almaq deyil, eyni zamanda Mehrman Əliyevanın ölkə daxilində biznesinə, xüsusilə qida sektorundakı ticarətinə Cəmaləddin Heydərov ciddi maneçilik törədir. Cəmaləddinin aradan götürülməsi çox vacibdir. Aldığım məlumata görə, yaxın zamanlarda Fövqəladə Hallar Nazirliyində Dövlət Təhlükəsizlik Xidmətinin başqını olacaq. Şövbə müdiri səviyyəsində həbslər olacaq. Bununla da Cəmaləddin Heydərovu laxladacaqlar. Eləcə də ölkə ərazisində paşa evlər yanğınlar törədəcək və Fövqəladə Hallar Nazirliyinə qarşı anti-təbliğat kampaniyasında istifadə olunacaq. Həmin yanğınlar. İlham Əliyev birinci Ramiz Mehdiyevin oğlunu işdən çıxarmayacaq. İlk olaraq Camaləddin Heydərov vəzifədən uzaqlaşdırılacaq. Dərhal sonra Teymur Mehdiyev, Ramiz Mehdiyevin general oğlu Nazir müavini vəzifəsindən azad ediləcək. Paşayevlər klanının planında nə Ramiz Mehdiyevin, nə onun oğlunun, nə də Camaləddinin həbs olunması var. Sadəcə ə, imkanlarını əlindən almaq istəyirlər. Təbii, sonrakı mərhələdə hər şey ola bilər, hətta həbslərdə. Lakin Cəmaləddin Heydərovun yan yörəsindən kiçik və orta təbəqəli məmurlar həbs olunacaqlar. Bu məlumatlar və proqnozlar əldə etdim məlumatların əsasındadır. Paşayevlər komandası Cəmaləddin Heydərovu Böyük Britaniyada vurmağa hazırlaşır. Cəmaləddin Heydərovun ailəsinə məxsus obyektlər araşdırılır və əldə etdim məlumata görə ifşasına Maliyyə dəstəyi ayıran da Məs Mehriban Əliyevanın Londondakı şəbəkəsidir. Bu məlumat məndə dəqiqdir. Hətta anladım ki, hiss edilməyəcək səviyyədə bu işə məni də cəlb etmək istəyir Paşayevlər. Cəmaliddin Heydərovun ailəsi ilə bağlı bilgiler mənə sızdırılıb. Açığı qərassız qalmışam. Bu ifşa prosesinə qoşulum, bir oğrunun sıradan çıxarılmasında iştirakçı olum, yoxsa yox. Nəzərə alsaq ki, Bilirəm ki, ifşanın arxasında Mərz Mehriban Əliyevanın Londondakı komandası dayanıbdır. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.